İsrail atəşkəs ilə razılaşmayacaq, çünki bu Fələstinin radikal Həmas hərəkəti ilə mübarizədə məğlubiyyət sayılacaq. Bu barədə İsrailin baş naziri Benyamin Netaniyahu Zeva Street Journal üçün köşe yazısında yazıb. Necə ki, Birləşmiş Tahtlar Yaponiyanın 1941-ci ildə Pearl Harbor hücumundan və ya 11 sentyabr 2001-ci il terror hücumlarından sonra atəşkəslə razılaşmadı. İsrail də oktyobrun 7-sində yaraqlıların hücumundan sonra Həmasla hərbi əməliyyatların dayandırılmasına razı olmayacaq. Atəşkəs çağırışları mas qarşısında, terror qarşısında, barbarlıq qarşısında məğlubiyyət çağırışlarıdır. Netanyahu'nun sözlərinə görə, İran qəzzaz olağında həməsi Livan'dakı Hizbullah şii təşkilatını, Yəməndə Husiləri və Yaxın Şərqdə və onun hüdudlarından kənarda digər terror qruplarını silahlandıraraq öyrətməklə və müəyyərləşdirərək terror oxu yaradıb. Həməs və İran qrupları ilə mübarizə aparmaqla İsrail sivilizasiyanın düşmənləri ilə mübarizə aparır deyə siyasətçi vurğulayıb. Yahudi dövlətinin başçısı sivil ölkələri İsrailə dəstək eləməyə çağırıb.